Baş nazir çıxışında terrorçu dövlətin iflasa uğradığına, terror üzərində qələbə əldə edildiyini elan edib. Bundan əvvəl isə baş nazir Mosula səfər edərək İraq əskərlərini qələbə münasibəti ilə təbrik edib. Mosulun Daiş terrorçularından azad edilməsini İraq xalqı küçələrə axışaraq qeyd edib. İraq xalqı və ordusu küçələrdə Daiş üzərində zəfərlərini İraqın bayrağına qaldıraraq nümayiş etdiriblər. Amerika Prezidenti Donald Trump isə İraq və Suriyada Daiş terror təşkilatının varlığına sayılı günlərin qaldığını bildirib. Mosulda Daişin vaxtı ilə öz qondarma xilafətini elan etdiyi şəhərdə qazanılan qələbə sübut edir ki, onun İraq və Suriyada sayılı günləri qalıb, biz Daişin tam məhvinə nail olacağıq, deyə Trump vurğulayıb. O deyib ki, terror üzərində ən böyük tərəqqi son 6 ayda görülən işlər nəticəsində əldə olunub. Bu arada Əsəd rejiminin BMT-dəki daimi nümayəndəsi Bəşər Cəfərinin rəhbərliyi etdiyi nümayəndə heyəti təşkilatın Suriya üzrə xüsusi nümayəndəsi Stefan de Mistura ilə görüşüb. Görüş Cenevdə Suriya məsələsi üzrə danışıqların 7-ci mərhələsi çərçivəsində baş tutub. Bir müddət sonra Stefan de Mistura Suriya müxalifəti Ali Danışıqlar Komitəsi, Moskova və Qahirə platformalarının nümayəndə heyətlərinin rəhbərləri ilə işgüzarını har edib. Qeyd edək ki, Suriya üzrə danışıqların 7-ci mərhələsi Astanada Suriya üzrə beynəlxalq görüşdən və Hamburqda Rusiya və Amerika prezidentlərinin iki tərəfli danışıqlarından sonra keçirilir. Əvvəlki görüşlərin nəticəsində Suriyanın cənubunda yerləşən rayonlarda sülh elan olunmasına dair razılıq əldə olunub. Dünya Bankının analitikləri isə Suriyadakı ümumi vəziyyətlə bağlı hesabat hazırlayıb və müharibənin ölkəyə vurduğu ziyanı hesablayıblar. Belə ki, 1390-cı ildən Suriyada başlayan hərbi əməliyyatlar ölkə iqtisadiyyatına 226 milyard dollar məbləğində ziyan vurub. Bankın analitikləri hesab edir ki, infrastrukturun dağıdılmasından çox sosial-iqtisadi əlaqələrin pozulması ölkəyə böyük ziyan vurub. Müharibədən əvvəl Suriyada ümumdaxili məhsul 6,2 milyard dollar təşkil edirdisə, indi bu göstərici 24 milyarddan çox deyil.